Hemen meydançasında 6 qəbiləli futbolçu var qırmızı geyimdə olan. Daha bir cəhət, Teovix, Rafa Santos və 3-1 Rafa Santos qəbələnin. Amma yox, gol qeydə alınmır, offside var. Bir daha baxaq. Bir qədər əvvəldən. Tam qaydalar çərçivəsində vurulmuş. Bir qədər əvvəldən imkan varsa. Məncə tam qaydalar çərçivəsində vurulmuş qoldu bu. İki futbolçu axı toxum. Bir daha baxaq. Təkrarı izləyək. Yəni bax bu zərbə, bu zərbiyə qədər nə isə varsa var, amma bundan sonra yox, UX də deyildi. UX-in arxasında Alxasov var idi. Mehman Mahmudovdan soruşmaq lazımdır.